İyunun 21-i Gəncədə Dövlət Ümumi Təhsil müəssisələrində çalışan müəllimlərin sertifikatlaşdırılması prosesinin test imtahanı mərhələsinə başlanılıb. Sertifikatlaşdırma Gəncədə 2 mərkəzdə keçirilib. 18 və 28 nömrəli tam orta məktəbdə baş tutan sertifikatlaşdırılma prosesinin test imtahanının birinci mərhələsi saat 10-da başlayıb. Prosesdə Gəncə regionunun əhatə etdiyi rayonların riyaziyyat fənnini tədris edən təhsil verənlər iştirak edib. Bildiyimiz kimi 2022-ci ildən artıq müxtəlif fənlərin sertifikatlaşdırma prosesi həyata keçirilir. Bugün də növbəti imtahandır. 21, 22, 24 iyun tarixlərində Gəncə şəhərimizdə iki mərkəzdə imtahan prosesi həyata keçiriləcəkdir ki, hər bir mərkəzdə yüzlərlə müəllim cəlb olunmuşdur. Sertifikasiya imtahanını həyata keçirməkdə məqsəd təhsil verənlərin öz üzərində çalışmasına sövq etmək, onların bilik və bacarıqlarını artırmaq, müasir təhsil metodlarına, mütəhədris proseslərinə təcrübələri bölüşmək və gələcəkdə əlbəttə ki, əldə etdikləri bilik və bacarıqları sinif otaqlarına, bizim təhsil verənlər, təhsil alanlarımıza çatdırmaqdır. Hazırda deməli Gəncə şəhərində imtahan mərkəzlərində həm Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin tabeliyində olan rayonlar, hansı ki Gəncə, Naftalan şəhər, Göygöl, Goranboy, Daşkəsən, Samux rayonları iştirak edir. Eyni zamanda bizə qonşu regionalın da müəllimləri bu imtahan mərkəzinə gəlmişdi ki, burada Şərqi Zəngəzurdan Kəlbəcər rayonunun müəllimləri, eyni zamanda Tovuz Qazax rayonundan da Gədəbəy rayonunun müəllimləri burada imtahanda iştirak edirlər. İmtahan başlayıb, imtahan vaxtında bütün heyət yerində olubdu, nəzarətçilər yoxlamadan keçib yerlərini alıblar. Saat 10 tamamda imtahan başlayıbdı, 12-də yekunlaşmaq üzrədir, o yəni planlaşdırılır. Hər bir imtahan mərkəzimizdə həm təbibin, həm də polis əməkdaşları var ki, hansı ki bu da imtahan prosesinin təhlükəsini təmin edir. Sertifikatlaşdırma prosesinin test imtahanında iştirak edən təhsil verənlər imtahanların şəffaf keçdiyini bildiriblər. Bu günlərim sertifikasiya imtahanında iştirak elədim və imtahanı 60 dəqiqə ərzində bitirdim və imtahanlar çox sadə idi. Sertifikasiya imtahanının tərəfdarıyam və müəllim nə qədər üzərində işləsə, nə qədər öyrənsə bir o qədər də yaxşıdır və gündəlik dərsini tədris edən müəllim üçün bu imtahandan keçmək çox sadə idi və buradan indən sonraki, yəni 22-si 23-ü sertifikasiya imtahanında iştirak edəcək müəllimlər heç də həyəcanlanmayın. Düzdür, mən çox həyəcan keçirmişdim. Heç də həyəcanlanmayın. İmtahanlar, yəni suallar sadə idi. 1-2 dənəsi biraz qəliz ola bilərdi, amma qalan suallar sadə idi, yəni rahat idi. Diqqətli olub yazsan, hər bir müəllim, məktəbdə dərsini tədris edən hər bir müəllim bu imtahanı asanlıqla keçə bilər. Deməli, müəllimlərin sertifikasiya prosesində iştirak elədik. 57 bal topladıq. Düzdür. Hədəfimiz 60 idi, hədəfimizə çata bilmədik, amma məqsədimizə çatdıq, çox şükür. Buradan öz müəllim kollektivimə, dəyərli peşəkar müəllim kollektivimə öz təşəkkürümü bildirirəm, hər zaman bizə dəstək olubdur. Məktəbimizin direktoru Füzuli müəllimə xüsus təşəkkürümü bildirirəm, çox sağ olsun, bizə hər zaman dəstək olubdur. Və çox şəffaf, belə deyək, təbii ki, suallar, primitiv suallar olası deyil. Sadədən mürəkkəbə olmalıdır, keçdiyimiz dərsə uyğun. Yəni, bir müəllim orta məktəbdə əgər dərsini tədris edirsə, düzgün, doğru tədris edirsə siniflərdə, bunun üçün heç bir problem görmürəm. Qeyd edək ki, qaydaların tələblərinə müvafiq olaraq test imtahanı ilə bağlı məlumat 15 may tarixində iştirakçıların şəxsi kabinetlərinə göndərilib. Test imtahanı mərhələsində 120 dəqiqə müddətində təhsil verənlərin tədris etdiyi fənn üzrə ümumi təhsil proqramlarına, tədris metodikasına və təlim strategiyalarına aid 60 sual təqdim edilir. Hər düzgün cavab 1 balla qiymətləndirilir. Bu mərhələnin nəticələri üzrə balların hesablanması avtomatlaşdırılmış rejimdə proqram təminatı vasitəsilə həyata keçirilir və imtahan başa çatdıqdan dərhal sonra namizədə elan edilir. Test imtahanında azı 30 bal toplamış təhsil verənlər sertifikatlaşdırılmanın müsahibə mərhələsinə keçmək hüququ qazanacaqlar. Fuad Nazimoğlu, Elşad Cəfər, Vüsal Süleyman, APA TV, Gəncə.